İngiltərədə koronavirusun daha tez yayılan növü aşkar edilib. Mutasiyaya uğradığı müəyyən edilən virus koronavirusdan daha təhlükəli hesab edilir. Yoluxma təhlükəsi 70% olan yeni növ virusa görə İngiltərənin baş sanitar həkimi və hökumətin tibb müşaviri Chris Whitty Dünya Səhiyyə Təşkilatını xəbərdar etdiyini deyib. Artıq İngiltərənin şərqində və cənub şərqində mutasiyaya uğrayan koronavirusa mindən çox insanın yoluxduğu deyilir. Əlbəttə bu mutasiya dövründə bu cür mutagen daha çox ölümcül formaların, daha çox ağırlaşmaya meyilli olan formaların yayılması çox ciddi narahatçılıqdır və bu zəncirin qırılması üçün ilk növbədə həm karantin davranışları bir tərəfdən ciddi əməl olunmalıdır. Digər tərəfdən də təbii ki, vaksinasiya bu zənciri qırmaq üçün hələlik müəyyən ümidlər yaradır. Mutasiya eləmiş formalar tək bir deyil, çoxdur. Ona görə ki, həmin məlum forma daha agresiv, daha virulentdir və o daha davamlıdır və xəstəliyi də ağır keçirir. Bildirilir ki, mutasiyaya uğrayan virus gənclərdə deyil, 60 yaşdan yuxarı şəxslər arasında yayıldığı diqqət çəkib. Buna görə də mütəxəssislər xüsusilə də bu payız qış aylarında daha diqqətli olmağı, qorunmağı və immun sistemini güclü saxlamaq üçün vitaminli qidalanmağı tövsiyə edirlər. Payız qış aylarında mutasiya olub güclü ola bilər. Və bu da daha tez və daha çox yayılmanın bu ilki günü müşahidə edirik ki, hansı ki payız qış aylarında yoluxan şəxslərin sayı daha da çoxdur. 60-65 yaşlı şəxslərdə onların deməli immunitetləri və yanaşı xəstələrin çox olması dövrü kimi sayılır insanlarda. Ona görə də həmin şəxslərdə daha çox yoluxma halları və ölüm halları qeydə alınır. Bu arada vəziyyəti ciddiliyə alan Almanya, İtaliya, Belçika, Hollandiya, İsrail, Fransa kimi ölkələr İngiltərədən qalxan təyyarələri qəbul etməyəcəklərini bildiriblər. Londonda və İngiltərənin cənub şərqində koronavirusla mübarizə tədbirləri artıq sərtləşdirilib. Qadağalara görə insanlar gecəni evdə keçirməli və evlərindən kənarda ən çox bir nəfərlə görüşməlidirlər. Londonda miladda bayram etməsi üçün ailələrin bir araya gəlməsinə icazə də verilməyəcək. Qeyd edək ki, Dünya Səhiyyə Təşkilatı İngiltərədə koronavirusun mutasiyaya uğramış yeni formasına rast gəlindiyini elan edib. Təşkilat koronavirusun mutasiyaya uğramış halının daha sonra Danimarka, Niderland və Avstraliyada da qeydə alındığını bildirib. Cənubi Afrika Respublikası da ölkədə virusun yeni forması ilə bağlı narahatlığını bəyan edib. Yeni virusa qarşı peyvəndlərinin təsiri olub-olmayacağı da məlum deyil. Elvin Güloğlanoğlu, Baku TV.